Məktəb vaxtı kimya dərsi 45 saat, coğrafiya dərsi isə 45 saniyə kimi keçirdi mənim üçün. Hər ikisinin 45 dəqiqə olmasına baxmayaraq. Hər dəfə beynimi bu balanssızlıq məşğul edir ki, bu necə olur axı? Vaxtımızı boş yerə sərf edirik, zaman su kimi axır və s. bu kimi ifadələr işlədirik. Bəs bu vaxt, zaman dediyimiz nədir? Zaman hamı üçün eyni işlərmi? Məsələn, təcrübə ilə sübut olunan Einsteinin nəzəriyyəsi bu vəziyyətə ziddir. Bəs deyə bilərsiniz ki, necə olur ki, zaman hamı üçün fərqli işləyir? Bax, elə bu suallarınıza cavab tapmaq üçün videonu sona qədər izləmək mümkün. Hazırsızsa, hamımızın zaman və məkan qavrayışlarını dəyişdirəcək sirli bir səyahətə çıxaq. Həmişə deyirik ki, vaxt uçur. 10 il əvvəli dünən kimi xatırlayıram. Zaman dəyərlidir, zaman puldur, zaman. Hər kəsə normal və sadə bir anlayış kimi gələ bilər. Bəs zaman tam olaraq nədir? Bilirik ki, zaman keçmişdən gələcəyə doğru axır. Bəs bu düzgün ifadədirmi? İsaq Newton deyirdi ki, zaman kainatın hər yerində hamı üçün sabitdir. Ancaq Albert Einstein səhnəyə çıxır və öz nisbilik nəzəriyyəsi ilə Newtonun qanununu çökdürür. Dostlarım, videonun bu hissəsində bir ara verib sponsorumuz haqqında məlumat vermək istərdim. Xeyr, yeni sponsorumuz yoxdur. Kanal açılandan bir sponsorumuz var, o da siz izləyicilərimiz. Bizə dəstəyin isə videonu bəyənmək, dostlarınızla bölüşmək, hələ də abunə deyilsinizsə, abunə olub bildirim zınqrovunu da aktiv etməkdir. Hər birinizə dəstəyiniz üçün sonsuz təşəkkürümü bildirirəm. Albert Einstein zamanın nisbiliyi anlayışını humanistik şəkildə belə ifadə etmişdir. Bir kişi gözəl bir qızla bir saat oturanda bu bir saat ona bir dəqiqə kimi görünəcək. Bir də həmin adamı bir dəqiqə isti sobaya otusturun. Orada keçirdiyi bir dəqiqə ona bir saatdan artıq görünərdi. Bax, zamanda nisbilik budur. Bir misalda mən deyim. Təsəvvür edin, heç bir işıq düşməyən qapalı bir otaqdasınız. Ətrafınızda olan saat göstərən bütün cihazlardan. Saatlar, televizorlar, TV və radiolardan təcrid olunmuşsunuz. Otaqda yalnız bir işıq var və o işıq da daim yanlı qalır. Bir müddət burada saxlanırsanız, nə qədər vaxt keçdiyini necə müəyyən edə bilərsiniz? Və ya otaqda olduğunuz müddətdə zaman anlayışı mövcud olarmı? Razıyam, biraz düşünəndə insanın beyni error verir. Video bitdikdən sonra əvvəldə dediyimiz kimi zaman haqqında bütün qavrayışınız dəyişəcək. Bəs zamanı necə ölçürük? Karl Marx deyirdi ki, zaman saat şirkətləri tərəfindən daha çox saat satmaq üçün kəşf edilmişdir. Bəşəriyyət keçmişdən bugünə qədər zamanı ölçməyin yollarını axtarıb tapmışdır. Biz vaxtı ölçmək üçün yerin öz oxu ətrafında və günəş ətrafında fırlanmasından uğurla istifadə etdik. Yerin öz oxu ətrafında fırlanma vaxtını 24-ə bölərək saatları, saatları 60-a bölərək dəqiqələri, dəqiqələri də 60-a bölərək saniyələri müşahidə edə bilərik. Yerin günəş ətrafında fırlanması üçün lazım olan vaxtı aylara və günlərə bölürük. Yəni biz günlərin, saatların, dəqiqələrin, saniyələrin, bir sözlə zamanın irəliləyişini yerin hərəkətini müşahidə edərək anlaya bilərik. Əslində, ən dəqiq ölçmə sezium atomunun titrəyiş sayına baxaraq edilir, yəni atom saatlarında. Sezium atomu təxminən 9 milyard dəfə titrəyir və bu qədər titrəyərkən 1 saniyə keçmiş hesab olunur. Buna sezium standartı da deyilir. Ən dəqiq vaxt ölçmə belə aparılır. Amma bu ölçmədə də xəta qaçılmazdır. Düşünürəm ki, zamanın ölçülməsini başqa bir videoda ətraflı izah edərik. Günəş saatlarından atom saatlarına qədər uzun bir tarixi yol. Albert Einstein məkan zaman haqqında bilinənləri dəyişdirənə qədər elm adamları İsaq Newtonun zamanının kosmosdan və müşahidəsindən asılı olmayan və dəyişməyən mütləq bir proses kimi düşünürdülər. Bu, yalnız Albert Einsteinin "bağışla Newton" dediyi vaxta qədər idi. Albert Einstein, İsaq Newtondan fərqli olaraq zamanın hər kəsə özəl axdığı daha zəngin bir şəkil çəkdi. Yəni, kainatda zaman deyilən hadisə hamı üçün ortaq, ümumi deyildir. Einstein bu vəziyyət üzərində o qədər çox çalışdı ki, nəhayət, məkan və zaman arasında mühüm əlaqə tapmaqda önəmli bir addım atdı. Bu hissədə özünüzü fizika dərsində kimi hissedə bilərsiniz. Amma qorxmayın, mən fizika müəllimi deyiləm. Danışdığım bu mövzunu özümün də başa düşdüyüm ən sadə dillə izah etməyə çalışacağım. Einsteinə görə, hərəkət edən bir cismi müşahidə edən insanla müqayisədə, hərəkət edən cismin hərəkəti zamanı vaxt daha yavaş keçir. Başqa sözlə, əgər cisim hərəkət edirsə, zaman həmin obyekt üçün daha yavaş axır.
Amma hərəkət edən obyekt zamanın özü üçün yavaşladığını anlaya bilmir. Bunu yalnız onu müşahidə edən insan görə bilər. Yəqin ki, Interstellar filminə baxmısınız. Bu son dediyim sözlər həmin filmdə çox mükəmməl şəkildə ekranlaşdırılmışdır. Əgər iki cisim hərəkətsiz dayanırsa, yəni bir-birinə nisbətən hərəkət etmirsə, zamanın içində hərəkət edirlər və zaman hər iki cisim üçün eyni şəkildə axır. Ancaq iki cisimdən biri hərəkət edərsə, zaman anlayışı iki cisim arasında fərqli olacaq. Hərəkət edən insan üçün zaman daha yavaş axır. Təbii ki, bu vəziyyəti dərk edə bilməməyimizin səbəbi yerdəki yavaş sürətlə hərəkətin, təbii ki, işıq sürətinə nisbətən zamana çox az təsir etdiyi üçün bunu qavramağımızın mümkün olmamasıdır. Kainatın istinadı, sabiti işıq sürətidir. Biz yer kürəsində işıq sürətinə nisbətən o qədər yavaş hərəkət edirik ki, hərəkətimizin təsirini vaxtında hiss etmək qeyri-mümkündür. Ancaq hərəkətimizin sürətini artırsaq, məsələn, işıq sürətinə yaxınlaşsaq, bu halı çox bariz şəkildə müşahidə edə bilərik. Dedik ki, yüksək sürətlə hərəkət edən obyektin vaxtı daha yavaş axır. Sual edə bilərsiniz ki, bəs bu hal sübut olunubmu? Bəli, Einsteinin kəşfi 1971-ci ildə təcrübə yolu ilə sübuta yetirildi. Təcrübədə daha əvvəl qeyd etdiyimiz sezium atomu kimi atom saatları və reaktiv təyyarədən istifadə edilmişdir. Atom saatlarından biri yerdə hərəkət etmədiyi halda, digər ikisi reaktiv təyyarədə havada çox yüksək sürətlə əks tərəflərə hərəkət edirlər. Təyyarədəki atom saatları ilə hava limanında qalan atom saatının müqayisə olunduqda saatlar arasında fərq yarandığı müşahidə edildi. Başqa sözlə, hərəkət edən təyyarələrdəki atom saatları yerdəkindən saniyənin milyardda bir neçəsi dəfə daha yavaş idi. Bu dəqiq ölçü Einsteinin kəşfi olan hərəkətin zamana təsirini sübut etmişdi. Əgər reaktiv təyyarənin sürətini nəzərə alsaq, zaman fərqi saniyənin milyardda biri idisə, insanın hərəkətinin zamana təsiri nə qədər hiss oluna bilər axı? Bu səbəbdən ətrafımızda hərəkət edən cisimlərin zamana təsirini qavraya bilmirik. Einstein hərəkətin zamana təsirini tapdıqdan sonra məkan və zamanın bir-birindən asılı olduğu məkan-zaman anlayışını ortaya atmışdır və məkan-zamandakı qravitasiya təsirinin zamana təsir edə biləcəyini demişdir. Beləliklə, cazibə qüvvəsi zamanı yavaşlada və ya sürətləndirə bilərdi. Einsteinə görə, cazibə qüvvəsi nə qədər güclü olarsa, vaxt da bir o qədər yavaşlayar. Məsələn, qara dəliklərin çox böyük cazibə qüvvəsi var. Qara dəliyin cazibə qüvvəsinə məruz qalan cisimlər üçün vaxt çox yavaş keçir. Bir qədər xəyali bir nümunə olsa da, təsəvvür edək ki, özümüz qara dəliyin cazibə qüvvəsi altına düşmüşük. Əkizimiz isə yer kürəsində olsun. Ürəyimiz daha yavaş döyünür, maddələr mübadiləmiz yavaşlayır, hüceyrələrimiz daha gec qocalır. Çünki qara dəliyin cazibə qüvvəsi altında fırlanan zaman bizim üçün zaman çox yavaş axacaq. Ancaq bu vəziyyətdə bizə elə gəlir ki, sanki normal vaxtda hərəkət edirik. Lakin bizi kənardan izləyən bir müşahidəçi üçün biz çox yavaş hərəkət edirik. Qara dəliyin cazibə qüvvəsindən çıxıb, ki çıxa bilsək, yerə qayıdanda anlayırıq ki, əkizimiz daha çox yaşlanıb. Biz isə cazibə qüvvəsinin təsiri altında olduğumuz zamandan asılı olaraq cavan qalmışıq. Yəni onlar üçün zaman daha sürətli axdığı halda bizim üçün daha yavaş axırdı. Ancaq yenə də deyim ki, yer kürəsində bu təsir bizim hiss edə bilməyəcəyimiz qədər çox kiçikdir. Yerin cazibə qüvvəsi də qravitasiya qüvvəsi sayılır. Dünyada cazibə qüvvəsi yerdə, yəni torpağın üzərində daha güclüdür. Məsələn, göydələnin ən üst mərtəbəsində yaşayan bir adam üçün zaman yerdəkinə nisbətən daha sürətli keçir. Yəni göydələnin birinci mərtəbəsində olan insan daha yavaş, ən üst mərtəbədə olan insan isə daha tez qocalır. Ona görə də çalışın həmişə birinci mərtəbədən ev alın. Təbii ki, bu bir zarafatdır. Yer kürəsində bu təsir bayaq dediyimiz kimi bizim hiss edə bilməyəcəyimiz qədər çox kiçikdir. Albert Einstein bu kəşfləri işığın hərəkətinə əsaslanaraq etdi. İşığın nə qədər sürətli olduğunu düşündü və gəldiyi nəticə inanılmaz idi. Kainatda yeganə sabit işıq sürəti idi. Zaman, hərəkət və məkan kimi hadisələr həmişə dəyişkən olduğu halda işığın sürəti həmişə sabit olmuşdur. Gördüyümüz hər şey işığın hakim vəziyyətinə uyğunlaşır. İşıq sürətinə yaxın hərəkət ediriksə, zaman bizim üçün həddindən artıq yavaş keçir. Yəni, bizim zamandakı sürətimiz çox yavaşdır. Amma hərəkətdə olduğumuz üçün vəziyyəti dərk edə bilmirik. Ona görə də sanki normal zamandakı kimi hərəkət edirik. Amma bizi kənardan izləyən biri üçün çox-çox yavaş hərəkət etmiş oluruq. Videolardakı slow motion effekti kimi. İşıq sürətinin kainatda yeganə sabit və dəyişməz ünsur olduğunu bildirdik. İşığın sürəti saniyədə 300 min kilometrdir. Əgər biz bu sürətlə hərəkət etsək, nə baş verər? Bu halda bizim sürətimiz zamanla sıfır olacaq.
Beləliklə, zaman bizim üçün dayanacaq. Daha doğrusu, bizim üçün zaman anlayışı yox olacaq. Bilmək olmaz, bəlkə də zaman 4-cü ölçüdür. Işıq sürətinə çatsaq, bəlkə də 4-cü ölçüyə keçəcəyik. Bunun cavabı isə hələ ki məlum deyil. Ancaq ki, Y bərabərdir MC kvadratı insanoğlunun filmlərdəki kimi bir düyməyə toxunaraq işıq sürətinə keçməyin qeyri-mümkün olduğunu bildirir. Bu, zaman haqqında çəkdiyimiz son video deyil. Bu videonun ikinci hissəsi də olacaq. Əmin olun ki, ikinci hissə bundan daha maraqlı olacaq. Çünki həmin videoda zamanın tarixi haqqında danışacağıq. Belə dostlarım, bir videonun daha sonuna gəldik. İnanıram ki, video ürəyinizcə olmuş və yeni nələrsə öyrənə bilmisiniz. Videonu bəyəndinizsə, orada bəyənmə düyməsinə toxunub, dostlarınızla bölüşməyi, videolarımızı faydalı hesab edirsinizsə, kanalımıza abunə olub bildirimlər də açmağı unutmayın. Bir sonraki videomuzda görüşmək ümidi ilə. Sizinlə mən Arif Qərib idim. Allah'a emanet olun.